Hər vaxtınız xeyir, dəyərli və hörmətli izləyicilər. İndi başla efirdədir. Qarşınızda yenə mən Zavidə Rasimqızı, yenə dolu, musiqili və çox bol məlumatlı bir proqramla hər birinizi salamlayıram. İndi isə keçid almaq istəyirəm musiqili qonağımıza. Mənim dostum, gənc ifaçı Rüstəm Muradını dəvət edirəm. Salam, hər haqqınız xeyir olsun. Necəsən? Hoş gördük, yaxşıyam. Siz necəsiniz? Sağ ol, yaxşıyam. Bir də necə başlamışsan? Yaxşıdır, hər şey süperdir. Yaxşı olsun. Daha da yaxşı olacaq gedişatda. Mən sən halımı soruşanı yaxşıyam. Hər şey yaxşı ol. Əgər zəhmət olmasa, mən sən ifa eləyən müddətdə çay süzdüm. Bitki çayıdır. Əsas çaydır. Əlbəttə ki. Təşəkkürlər, çox sağ olun. Sən sağ ol. Necəsən, necə gedir həyat sənin üçün? İdmanlara başlamışıq, dietaya başlamışıq. Buradan mən öz müəllimim Ruslan Yakamenko'ya təşəkkür edirəm. Məni yönləndirdiyi üçün, təlimatlar üçün, dostum Səfa Mehdiyə təşəkkür edirəm, motivasiya elədiyi üçün. Bu proseslər gedir, hələ ki davam edirik. Bəs dieta pərhizlədir, necədir sənin üçün? Çətindir mi pərhizlə yaşamaq, yoxsa? Nəticə gördüyü də məncə o qədər də çətin olmur. Nəticə motivasiya verir, motivasiya da iradəni gücləndirir. Bu nəticədə də daha əzimli şəkildə dietanı saxlayırsan. Düzdür, bizim işimiz elədir ki, biraz çətin olur. İş rejimi, saatları, bəli, hə. Biz gecə saatlarında çalışırıq. Ona görə çalışıram ki, bunlara rəğmən mən dietanı saxlayım, kalorili şeyləriyim. Deməli, fiziologiyanı qoyaq kənara, gələk sənəti və nə yenilik var? Nələr eləyirsin? Yeniliklər çoxdur əslində. İndi bir production var. Cəmal Qurbanovun yeni açdığı bir productiondur bu. Onlarla anlaşmalarımız olacaq. Növbəti işlərimizi onlarla birlikdə çıxardacağıq. Təşəkkür edirəm. Daha öncəki işlərimiz Ramal bəyin çəkdiyi kliplər olub. Tünüz Ali Ağayeva ilə duetimiz oldu ən son. Hələ ki, bu səbqidə çalışmalar gelir. Belə soruşum, Rüstəm Muradlı təhsilindən hardan gəlir? Mən Bülbül adına orta ixtisas musiqi məktəbini bitirmişəm. Daha sonra konservatoriya, milli konservatoriya və hal-hazırda da Azər Zeynalovun tələbəsiyəm. Opera vokal bölməsini oxuyuram. Bununla əlavə fakültəsiv olaraq piano ilə məşğulam. Elə ki, belədir, gələcəkdə də yəqin ki, artıracaq. Duetlərindən danış bizə. Duetlərimdən əslində biz bir çox bəlli məkanlar var ki, onlarda səhnə alırıq. Mənim öz musiqiçilərim, qrupum var. Bəzən elə olur ki, biz çıxış elədiyimiz səhnələrə türkiyəli məşhur müğənnilər gəlir. Ki, burada konsert öncəsi bir yemək təşkil olunur və onları bura gətirən dostlarımız da var. Zafər Balkaya var, Toqay Taşqan var. Onlara da təşəkkür edirəm. Hər Bakıya gələn məşhur müğənnilər, istəyirsəm Uğur Aydın var ki, bunlar sağ olsunlar, onlarla bir əlaqə qurmağı yaradırlar, mənim üçün o şərait yaradırlar. Haluk Levent olsun, Sərdar Ortaç olsun. Ha, yəni çox maraqlı əslində bir hekayələr olur. Səhnə alırsan və bir də görürsən ki, Haluk Levent gəlib dinləyir səni. Bu böyük məsuliyyət biraz. Hə, məsuliyyət böyükdür və mötəbər insanlar var orada bəziləri ki, onlarla birlikdə gəlirlər və səni bəyənir. Sabahsı gün səni konsertə dəvət eləyir, böyük bir auditoriya qarşısında çıxış edirsən. Yəni, bu dostlarım da sağ olsun, dediyim kimi Zafər Balkaya, Toqay Taşqan, Uğur Aydın. Onlar da mənə dəstək olurlar bu barədə. Siz necə oldu ki, Tünzəli xanımla duetiniz alındı, tanışdığınız necə oldu? Tünzəli Ağayeva ilə daha öncə bir qiyabi olaraq tanışlığımız var idi. Daha sonra yenə dediyim kimi bir məkanda bir səhnə alıram mən və Tünzəli Ağayevanın da orada olduğu mənə bildirirlər. Mən düşündüm ki, nə mahnısı oxuyum ki, bu daha yaxşı alınsın. Tünzəli xanımın Sən tanımadığım doğmanmısan mahnısı var. Əslində o ritmik mahnıdır. Bəli. Əslində ritmik mahnıdır. Sadəcə olaraq həmin gün pianistim var, Razi Orucov. Dedim ki, bəs bunu gəl slow şəkildə oxuyaq. Və mən başladım oxumağa, yaxınlaşdım Tünzəli xanıma
gördüm ki onun gözləri dolub. Bunun səbəbini soruşduysa o mahnının müəllifi Sura həyatını itirib, ona görə daha təsirlidir. Və daha sonra səhnə bitdi, Tüzali xanım gəldi mənə dedi ki, mən istəyirəm ki bu mahnını sənə duet oxuyum. Razı olarsan mı? Yəni mənim üçün şok idi. Razı olarsan mı nədir? Yəni koskocaman Tüzali Ağayeva. Mən çox sevindim həqiqətən. Daha sonra Cəmal Qurbanov, Tofan, dostlarımız, aranjmançılar. Bunlarla birlikdə Cəmal Qurbanov həm də professional piyanisti. Biz başladıq demo halında, oxudum, göndərdim, Tüzali xanım bəyəndi. Daha sonra oxudum. Daha şən mahnı, daha lirik. Daha slow şəkildə, piano versiyasında, radiolarda da səslənir hal-hazırda. Məncə çox uğurlu da alındı, çox da yaxşı alındı. Təşəkkür edirəm bu arada Tüzali xanıma ki, bu şərəfi mənə yaşatdığı üçün, mənim üçün də bir tarixdir. Mənim üçün də çox xeyirli bir şeydir. Belə deyim də, görünüş olaraq, səs tonu olaraq, ifa olaraq, hər şey səndə mükəmməldir. Təşəkkür edirəm. Eynən kliplərin də. Mən soruşmaq istəyirəm, sənin işlədiyin bir komanda varmı, bir qrup varmı ki, sən sırf bu insanlarla iş birliyi edirsən? Dediyim kimi, mənim aranjmanım musiqi tərəfindən Cəmal Qurbanov və onun hal-hazırda yaratdığı production. Onlarla inşallah biz çalışmalar eləyəcəyik və mən artıq ondan öncə də, production-dan öncə də onlarla çalışırdım. Və çox dəyərli dostum var, Ramal, rejissordur, həm də kliplərimin müəllifidir. O çəkir və onun komandası çəkir. Həqiqətən də çox professional şəkildə yanaşırlar, çox məsuliyyətli şəkildə yanaşırlar. Çox yaxşı iş çıxır ortaya. Yəni, komandanın olmağı önəmlidir, həm klip baxımından, həm musiqi baxımından, bəstələrə qalıqdırsa özüm bəstələyirəm çox mahnılarımı. Bəstələri mənə aiddir. Bu bir dənə mahnısı o Fərid Kərimlinin bəstəsidir. Həsən Babayev sözlərinə. Onun aranjmanını Elvin eləyib. Fərid Kərim də dostumuzdur, xətrin istədiyim insandır. Onun da yəni yazdığı mahnılar həqiqətən. İndi mən onları yanda özümə bəstəkar demirəm təbii ki. Onlar çox böyük bəstəkarlardır ki, təcrübə də var ortada. Bəli, xalq artistlərinə, əməkdar artistlərə, yəni bir çox hitlərinin müəllifidir bu adam. Bu mahnı da mənim üçün çox önəmli bir mahnıdır, yetərincə də uğur gətirdi mənə. Çox təəssüf ki, pandemiya ərəfəsinə düşdüyünə görə istədiyim kimi reklam eləyə bilmədim. Daha yaxşı nəticə gözləyirdim və daha yaxşı ola bilərdim. Amma bu da kifayətdir, yəni bir mahnı üçün. Bəs gələcəklə bağlı nə edirsən? Gələcək mən düşünürəm ki, bir musiqi üçün təhsil çox önəmlidir. Təhsil önəmlidir ki, sən hal-hazırda biz restoranlarda çıxış edirik. Təbii ki, çox müğənnilər var, çox musiqiçilər var, təhsilli, təhsilsiz. Düzdür, istedad bu başqa bir nüansdır, ona təhsilə əlaqəsi yoxdur ki, bir çox İbrahim Tatlıses-dən tutmuş, bir çoxunun Kibariyəsindən tutmuş və bir çoxlarının musiqi təhsili yoxdur. Amma ki, yəni istedad başqa bir şeydir. Amma təhsil də önəmlidir deyə düşünürəm ki, təhsilimi daha da mükəmməlləşdirməliyəm. Daha sonra müəllim kimi fəaliyyətlər. Bir toxum səndə varsa ona su verməlisən ki, orada bəli. Öz bəhrəsini görəsən. Belə bəli, o təhsil önəmlidir musiqi üçün. Belə başa düşdüm ki, plan olaraq sırf təhsilə köklənmişsən. Hələ ki, təhsilə köklənmişəm və daha sonra əlbəttə ki, duetlər olacaq, mahşaplar, coverlar üzərində çalışmalar gedir. Bir neçə bəstələrim var ki, onlar gözləmədə də hələ ki, onun aranjmanlarını Cəmal Qurbanovla birlikdə biz onu ərsiyə gətirəcəyik inşallah. Uğurlu olar inşallah. Təşəkkür edirəm, çox sağ olun. Buradan səni sevənlərə, izləyicilər və yəni son söz olaraq nə deyə bilərsən, nə demək? Son söz olaraq izləmədə qalsınlar, yaxşı ki varlar. Yəni inşallah sayları daha da çox olar. Ki mənə daha çox motivasiya eləyər ki, mən mahnıları bəstələyim, yeni kliplər çıxardım. Mənə ilham versin bu. Yaxşı ki varlar, yaxşı ki dinləyirlər, yaxşı ki əhatəmizdədirlər. Çox sağ olun, sən də yaxşı ki varsan, yaxşı ki gəlmişsən. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün, minnətdaram. Zəhmət olmasa sonda da bir ifa alaq. Sonra da bir mahnı gəlsin o zaman sizin üçün. Beləliklə reklamadan qayıdırıq. Efirimiz faydalı olaraq sizə davam eləyir. Belə ki, bizim qonağımız defektolog, loqoped Ləman Kazımovadır. Qeyd edeyim ki, Ləman Kazımova Sağlam Nitq Psixologiya Mərkəzinin rəhbəridir. Ləman xanım, zəhmət olmasa sizi. Salam, hoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Sağ olun, necəsiniz? Çox sağ olun, yaxşı olursunuz.
Zəhmət olmasa siz əyləşin, bizim izləyicilərimizə məlumat verin ki, bugünkü mövzumuz nə ilə bağlı olacaq. Mən də bitki çayımızdan süzüm. Təşəkkür edirəm. Əvvəlcə sizə efirdə uğurlu işlər arzuluyuram. Dəvətin üçün təşəkkür edirəm. Qeyd edeyim ki, bugün ən aktual problemlərdən biri, nitq problemlərindən biri kəkələmə, bu haqda mən danışmaq istəyirəm. Kəkələmə nitqin temporitmik tərəfinin pozulması ilə şərtləşir və ağır növ bir nitq qüsurudur. Düzdür, bu artıq xəstəlik hesab olunmasa da, xəstəlik səviyyəsində, yəni ağır bir sistemli iş aparılan bir nitq müalicəsidir. Yaranma səbəbləri müxtəlifdir. Qeyd edeyim ki, bu əsasən yaranır 3-5 yaş arasında və bu dönəm ərzində artıq valideynlər çox diqqətli olmalıdırlar. Bu, daxili və xarici səbəblərdən yarana bilər. Daxili səbəblər nələrdir? Daxili səbəblər odur ki, mərkəz sinir sistemində infeksiyon xəstəliklərin yarada biləcəyi ikinci, üçüncülü bir fəsadlar olur. Nitq mərkəzini zədəliyir, doğuş sonrası travmalar, hətta doğuşdan sonra yaranan bir travmalar. Nitqdə özünü göstərə bilir. Nitqdə yaradan bir nitqdə fasiləli tutulmalar yaradır, göstərir daxili səbəblərdir. Xarici səbəblər isə artıq uşaqların 2-3 dilli olması, hansı ki, məsəl üçün, erkən nitq inkişafının dönəmində uşaq, məsəl üçün, bir dildə danışmalıdır, məsəl üçün, Azərbaycan dilində və yaxud rus dilində. Amma valideyn istəyir uşaq öyrənsin və hər şeyi birdən yükləyir uşağa. 2-3 dil qarışır və uşaq bilmir ki, o fikir necə izah eləsin və tutulmalarla başlayır danışmağa. Bir də var, travma sonrası artıq o ağırlı bir fəsadlar səbəbindən yaranır. Bundan bağlı əlavələrimi eləyərəm. Bəs hansı yaşlarda bu özünü göstərir? Əsasən özünü göstərir 3-5 yaş arası dönəmində, başlayır erkən inkişaf dönəmində və bu dönəm ərzində əgər ciddi bir yanaşma olmasa ağırlaşır və çevirir, olur loqonevroz, daha ağır bir hal alır. Bəs loqonevrozla hansı mütəxəssis işləyir? Loqonevroz artıq nitqin temporitmik pozuntusunun ağırlaşmış formasıdır. Və burada bir mütəxəssis yox, loqoped yox. Məsəl üçün, gətirir uşağı, mən yanımı valideyn, deyir ki, baxın, elə maxam necə eləyək. Mən deyirəm, bu tək mənim işim deyil. Yəni, burada bir neçə mütəxəssis işləməlidir. Psixiatrlar ehtiyac anında, ağırlaşmış formada, nevroloqlar və təbii ki, psixoloqlar, loqopedlər paralel kompleks çalışma etməlidirlər. Müalicəsi mümkündür bu kəkələmənin? Neçə yaşına qədər insanlar müalicə alsalar, effekt görə bilərlər, nəticə əldə edə bilərlər? Bəli, bu müalicəsi mümkündür. Bəzən valideynlər başqa mərkəzlərdə və başqa bir mütəxəssis yanında zaman-zaman çalışmalara qoşulanda davamsızlıq göstərirlər, tələskənlik göstərirlər və fikirləşirlər ki, elə bir aya biz nəticə alaq. Xeyr, belə bir anlayış yoxdur. Fikirləşdək və nəzərə alsaq ki, 3-5 yaş dönəmi inkişaf dönəmi olduğu üçün uşaqlarda bu dönəm ərzində davamlı olaraq nitq inkişaf eləyir və hətta 6 ayla, 1 ilə, 2 ilə müalicə alan və ritmi, belə deyək, nitqin ritmini stabil saxlayan müalicələr tələb olunur burada. Müalicəsi mümkündür. Hər yaş mərhələsində maksimum 55 yaşa qədər, yəni bunu etmək olar mümkündür. Bəs hansı mütəxəssislər işləyə bilər bu müalicənin tərkibində, müalicə prosesi zamanı hansı mütəxəssislərə ehtiyac olur? Əvvəlcə qeyd elədim ki, uşaq yaxınlaşır, baxırıq problemin növünü təyin edirik, görə harda tutulur, sözdəmi tutulur, səsdəmi tutulur, bütöv cümlədəmi tutulur, hecədəmi tutulur, artıq ondan sonra yönəldirik dediyim kimi nevropatologa, psixiatra, dərman müalicəsi yazır. Erkən bir dönəmdə bu dərmanın təsirindən sonra başlayır bizlə müalicələrə sistemli, həftədə 3 dəfə olmaq şərti ilə. Burada psixoloqlar da iştirak edir, nevroloqlar da və loqopedlər də, bayaq bunu qeyd eləmişdim. Psixoloqlar niyə lazımdır desək? Əsasən, nitqində tutulması olan insanlar öz nitqlərinə qarşı fobiyalar olur. Loqofobiya deyirik biz buna. Və onlar danışmaqdan çəkinirlər, sıxılırlar, qapalı olurlar, nitqlərini gizlədirlər. Və hətta mən Azərbaycanda son dönəmlər böyük yaş qrupundan olan insanların bu sahədə öz nitqini sağaltmağına dair çalışmalara qoşulmaq istədiyini çox görmüşəm. Və bugün bizim mərkəzdə də bununla bağlı çalışmalar eləyirik. Niyə? Onlar gizlədirlər və yaxud da çox bacarıqlı insanlar var. Deyir, mən utanıram danışmağa. Mən gedərəm, mən işə götürməzlər. Və yaxud da dövlət səviyyəsində işə qəbul olmaq istəyir. Böyük oğlandı da, məsəl üçün, yaşı artıq yetişmiş bir xanımdır, 20-22 yaş. Deyir, vaxtında müalicə almamışam və yaxud almışam, uğursuz olub. Hə, indi gəlmişəm, kömək eləyim mənə, bəs mən çıxış eləməliyəm, bəs mən rəhbərin qarşısında danışmalıyam. Və onun psixoloji fonda onun rahatlığını, emosional vəziyyətini stabilləşdiririk, sakitləşdiririk və nitq ritmə salınır, təbii ki, daxildən, xaricdən müalicə ilə. Və artıq o bir dönəm özünü nəzarətə alır. Düzdür, qabarmalar olur, fasiləli prosesdir. Adi halda sizdə də ola bilər, məndə də ola bilər. Təbii ki. Nitq sürətlənən də həyecan olanda təbii ki, nitqdə tutulmalar özünü göstərir. Yaş fərqi dediniz 55 yaşına qədərdir. Bəs aralıq hansı aralıqdır?
məsələn, sırf bu aralıqda daha çox müraciət edirlər? Valideynlər bu məsələyə daha biraz diqqət edirlər. Niyə? Çünki bu az uşaq da tutur əlinə mama, deyir, gəl gedək aparaq səni müalicəyə. Amma böyüklər dediyim kimi qapanıq olurlar və gizlədirlər özlərini, gəlmirlər, kompleksə düşürlər. Başlayır əsasən 5 yaşında. 5 yaşında başlayır, harca 10, 12, 15, yani uşaq yaşlarında, başlayır. Sırf valideyn diqqəti tələb eləyir də bu. Əlbəttə ki, valideyn diqqəti və bir də qeyd edeyim ki, Azərbaycanda belə bir anlayış var, bunu dəyişilsə daha yaxşı olar. Papası da belə danışıb düzələcək. Nə bilim, maması da belə danışıb düzələcək, düzəlməyəcək. Xeyr, problem vaxt keçdikcə ağırlaşır. Sizin, belə deyim, mərkəzdə hansı fəaliyyətlər var? Sırf logopedik tərəfdən mi xidmət edirsiniz? Aha, bizim yoxsa mərkəzimizin xidmətləri bir çox sahəni belə deyim, əhatə edir. Burala birincil olaraq daxildir psixoloji, logopedik, refleks terapiya, müalicəvi masajlar, logopedik masajlar, refleks terapiya, müalicəvi tibbi dəstək xarakterli, belə deyim, beyin qıcıqlandırıcı, beyin inkişaf elətdirici bu tipdə metodik, yəni çalışmalarımızı əlavə etdiyimiz müalicələrdir. Pedaqoqlarımız var, müalicəvi bədən tərbiyəsi, yəni idman var. Niyə? Çünki əgər biz uşaqdan sağlam nitq istəyiriksə, onun həm daxildən, həm xaricdən, qeyd elədiyim kimi, həm bədəndən, həm zehnindən sağlam olmasını təmin etməli. Çünki nitq inkişaf eləyəndə tək onun göstərici kimi səslənməsi yox. Onun bədənini də biz inkişaf elətdirməliyik, motorik inkişaf eləməlidir. Fikir verərsinizsə, əgər məsəl üçün gec yeriyən uşaqlar gec danışırlar. Bəli, bəli. Həmişə də deyirlər ki, o gec yeriyibsə gec yeriyib, gec danışacaq. Niyə? Bu beyinlə bağlıdır. Dayaq hərəkətində pozuntu olanda nitq mərkəzində də pozuntu olur. Ona görə biz onu hər tərəfdən, yəni müalicəvi masajlarla belə biz dəstək veririk ki, qoy nəticəmiz daha yaxşı olsun və daha effektiv olsun. Tam nəzərə alaq. Neçə yaşında yaxınlaşdılar, daha yaxşı nəticə əldə edirlər. Sırf bunu yəni indi bala nədən bilsinlər əsas məsələ? Valideyn birinci diqqət eləməlidir ki, onun uşağı artıq 1 yaşında sözlər deməyə başlamalıdır. 10-12 söz. Əgər 1 yaşında hələ də uşaqda bu cür göz kontaktı və yaxud da tək-tək 8-10 aralığında söz yoxdursa, artıq o biraz həyəcanlanmalıdır. Niyə mənim uşağım səs çıxartmır? Niyə səsə reaksiya vermir? Mama çağırır, niyə mənə baxmır? Necə siz mənə diqqətlə baxırsınız? Amma uşağı məsəl üçün çağırırsınız, ümumiyyətlə heç gözünün ucu ilə də belə bir də görürsüz, baxmır. Və yaxud da hətta gözün ucu ilə baxmağın belə özü ayrıca bir göstəricilərdəndir. 2 yaşından etibarən artıq uşaq əgər cümlə qurmursa, tək-tək sözlər deyib də cümlə qurmağa keçmirsə, valideyn bilsin ki, orada bir ləngimə var. Və aparmalıdır, müayinədən keçirməlidir. Çünki beyin xəstəlikləri fonunda artıq bu problem gəlsə, gecikəcək. Tez onun üstünə düşsələr, dediyim kimi tez aradan qalxacaq və kompleks dəstəklə və bütün təklif olunan, mütəxəssisin təklif elədiyi müalicə metodikalarını dəyərləndirməlidir ki, sonra bir yerdə boşluq yaranmasın. Dərmanıdır, logopedidir, psixoloqu da işləməlidir. Valideynlər çox qorxurlar dərmandan, amma qeyd edeyim ki, dərman qida əlavəsidir. Hər birimizə ehtiyacdır, sizə də, mənə də, hər kəsə. Zaman-zaman, çünki zehni işlə məşğul olursunuz, danışırsınız, yorulursunuz. Bu halda, yəni, qorxmaq olmaz. Belə bir şey deyim. Dedik ki, ən yaxşı olar 2 yaşdan sonra biz bunun fərqinə varıb, sizin yanınıza gətirsə uşağı. Bəs daha az effekt alarıq, daha az nəticə görərik, hansı yaşda olsa. Xüsusilə 55 yaşında, deyək ki, bir şəxs gəlib, sırf nəticəni nə vaxt alır? Nə qədər müddət alır? Yenə deyirəm, orada biz biraz sakitləşdirməliyik. Çünki adətən o cür insanlar əsəb stres gərginliyi çox olurlar, daha həyəcanlı olurlar, göz atmaları olur, çiyin atmaları olur, tikləri də olur, ağırlaşmış forma. O artıq kəkələm olmur. O loqonevroz olur və ağır formadır. Yəni ki, cəmiyyətdə də belə siz çox işləyəndə görmüsünüz bu cür insanları. Çox sürətli danışırlar, həyəcanlı olurlar, belə coşurlar, daşırlar. Onu birinci ən yaxşı variant nevroloji kurs müalicələri yazdırmaqdır ki, biraz daxildə sakitləşsin. Və psixoloq dəstəyi daha effektiv variant kimi təklif olunur. Çünki logopedin müalicəsi biraz uzun olduğuna görə bir də görürsünüz ki, ümumiyyətlə yaxın gəlmirlər. Deyir, yox, elə mənə ikisi bəsdir, amma hər halda üçündə olmaq lazımdır. Hansı halda nəticə görmərik ümumiyyətlə? Nəticə o halda görmərik ki, qeyd elədiyim 3 mütəxəssisin işini əgər valideyn birini yarımçıq qoysa, desə ki, yox, mən dərman istəmirəm, ancaq psixoloq işləsin və yaxud logoped işləsin, o halda yarımçıq olacaq. Bəs uşaqların sırf psixoloji zəifliyinin belə deyim, göstəricisi olsun, məsələn, biri baxırsan ki, yol gedirsən, uşaq çox aqressivdir, bu, belə deyim, kəkələmə psixologiyadan mı gəlir əsas kök olaraq? Psixogen əsaslarda dayanır. Psixogen, yəni psixoloji səbəbdən də yarana bilir. Bu nə deməkdir? Uşaq qorxur, həyəcanlanır və yaxud çox sevinir. Problem əslində daxildədir, xaricdə görsənən, nitqdə görsənən deyil. O baxımdan psixoloq da işləməlidir.
dəstək verməlidir, emosional vəziyyəti stabil bir vəziyyətə salınmalıdır. Məli, sırf onda mərkəzi sinir sistemində olan hansısa patologiya gətirib çıxarır kəkələməyə. Kəkələmənin əsas kökündə o nevrogen əsasdır, nevroloji əsasdan. Bir də var psixogen, o qeyd elədim, qorxur məsəl üçün kimsə gəlir onu qorxudur, ya it gördü qorxur, maması deyir ki, ay xoruz qaçdı dalıyca qorxdu, ay it nə bilim belə elədi qorxdu. Əslində it onu qorxutdu deyə kəkələmir. O sadəcə ocaq var idi, vulkan püskürməsi üçün bir faktor çıxdı ortaya. Fikir verirsə, bəzi xəstəliklər olur, qorxu fonunda çıxır ortaya. Bəli. Onda artıq var idi. Sadəcə qorxu onu üzə çıxardır. Bu, belə deyim, həmin o siz dediyiniz qorxu nəticəsində yaranan kəkələmə, danışa bilən uşağın birdən-birə kəkələməsidir, yoxsa ümumiyyətlə uşaq yəni, hələ ki tam danışmırdı, birdən-birə kəkələməyə başladı. Qorxu fonunda kəkələmə odur ki, dediyim kimi, yəni uşaq qorxursa, normal yox, yəni, ritimlə uşağın danışır. Uşağın bir yaşı var, məsələn, uşağın var 5 yaşı, bu vaxta qədər normal danışırmış. Qorxu, amma başlayıb kəkələməyə. Adətən elə uşaqlar qeyd edeyim ki, inkişaf ləngiməsi və geriliyi ilə gələn uşaqlar olur, nitqləri gec açılır. Və valideyn fikirləşir ki, əşək heç nə olmaz, qoy danışar da belə saxlayaq, elə məktəb yaşına gələndə gözləyir. Söz bazası az olduğuna görə uşağın bir sözü 2-3 dəfə təkrar eləyir, nitq mərkəzində vərdiş yaranır. Və artıq onu demək, loru dilinə deyə, başqa bir söz olmadığına görə fikirləşir. Mən getdim, dərsə, çevirdi, elədi, kəkələmə. Yəni söz bazasının azlığından, söz bazasının azlığı da kəkələmə. Söz bazasının azlığından çoxluğundan da yarana bilir. Yəni bir çox səbəblər var. Xüsusi uşaqlar var, hansı ki autizm, Down sindrom daşıyıcıları, əqli geriliyi olan uşaqlarda kəkələmə ilə müalicədə nəticə almaq olarmı? Ümumiyyətlə insanlar bunu belə deyim, bilsinlər ki, gedək, xüsusilə Ləman xanım bu mövzuda bizə kömək eləyəcək. Əslində çox maraqlı sualdır və çox yaxşı mənada doğru cavab tələb edən bir sualdır. Niyə? Çünki valideynlər bəzən çox sual verirlər. Mənim uşağımda əqli geriliyi var, mənim uşağımda inkişaf geriliyi var, spektr var, düzələrmi? Baxın, orada birincili faktor uşağın davranışının düzəlməsidir. Birbaşa. Qeyri-şərtsiz mərkəz sinir sistemi ilə bağlı bir problem olduğuna görə, yəni orada əqli bacarıqlar icazə vermir, davranış pozuntuları icazə vermir ki, biz o uşağın nitqini düzəldə bilək. Niyə? Davranışlar tam korreksiya olunmur. Hər vaxt biz nəyisə nəzarətə alsaq da, yenə də o bizim nəzarətimizdən çıxacaq. O baxımdan istər spektr pozuntulu uşaqlarda, istər əqli geri uşaqlarda, istər Down sindromu daxilində gələn bu növ kəkələmələr ağır, çox ağır bir müalicə tələb edir. Hətta sizə deyərdə, normal tipik uşağın bir ildə ala biləcəyi müalicəni onlar illərlə, yəni 3 il, 4 il müalicə ilə ritmə salmaq olar və yenə də qayıda bilər. Niyə? Çünki fasiləli prosesdir, fəsil dəyişkənliyində, məsəl üçün yazda, payızda kəkələmələr qabarır. Məsəl üçün, biz indi gedirik artıq payıza doğru və artıq başlayıb onlarda qabarmalar. Bu bir dönəm qabarır və sonra düşür aşağı, qabarır, düşür aşağı. Bəzən də ümumiyyətlə qabarmır. Çünki insan bədənidir, yəni buna heç kim cavabdeh ola bilməz ki, bax, mən müalicəni elədim, səni tərtəmiz elədim, yox. Onu sadəcə nəzərdə saxlamaq lazım ki, o qabarmasın. Alergik bir tutma kimi nəzərdə tutun da. O baxımda spektr pozuntulu uşaqlarda nitqin anlanması olsun, ümumiyyətlə bu cür pozuntular çox özünü göstərdiyinə görə, yəni onlar tam olaraq ona verilən komandanı da başa düşməyə bilirlər. Niyə? Çünki biz ona deyirik, nəfəs al, saxla, 1, 2, 3 nəfəsi ver. Amma spektr pozuntulu uşaq diqqət dağıldı, nəfəsə aldı, hə, yaxşı, bura qədər elədik. Sonra getdi uşaq öz aləmində, nəyisə baxır, nəyisə fikir verir, nəyisə eşidir. Artıq o belə işi görmək olmur, icazə vermir yəni uşağın bacarıqları. Uşağın bacarığını uyğunlaşdıranda, hə, artıq orada nəsə biraz irəliləyiş eləmək var. Valideynlə siz bərabər ömür boyu həmin o uşağın, belə deyim, yanında olmalısınız, həyatının müəyyən dilimlərində, belə deyim. Hansı ki, o, artıq valideynin özü də bilmədi ki, sizə ehtiyac var, yenə gəlməlidir kursa, yenə gəlməlidir sizin yanınıza müraciət eləməlidir. Nəzərdə saxlamaq üçün bəli lazımdır. Ümumiyyətlə, danışan uşaqların özü belə il ərzində 3 dəfə bir loqoped yanında olmalıdır, psixoloq yanında olmalıdır ki, görək inkişaf necə gedir. Tam o istədiyimiz sağlam tipik vəziyyətə alana qədər. O baxımdan, hə, bizi, belə deyək, yəni məsləhət üçün gətirməlidirlər, izləməliyik, bilməliyik. Çünki daim olaraq inkişaf eləyir onlarda. Kəkələmənin müalicəsi uzun vaxt tələb eləyir. Və sona qədər mütləq ki, yəni ömür boyu. Ömür boyu bilirsiniz necədir? Mən deyim sizə tam ömür boyu da deməz idim. Müəyyən bir mərhələ var. Ora qədər istədiyimiz
səviyyə uşaq çatdırırıq və sonra onu artıq nə etməliyik? O nitqi özümüz üçün eləmirik ki, o nitqi cəmiyyət üçün biz sağaldırıq. Geçsin cəmiyyətdə özünü ifadə eləsin. Nitqi ilə həyatını qazansın. Nəysə bir istəyəndə ki, məsəl üçün, mən bunu istəyirəm, tutula-tutula biri var deyə uşaq onu əsəbləşə, mən istəyə bilmirəm. Biri də var, ən azından desin, mən bunu istəyirəm bu şəkildə. Yəni, maksimum həyatlarını rahatlada biləcəyimiz qədər rahatladaq. Və bir də ki, valideynlər məsəl üçün çox vaxt şikayət edirlər ki, bizim uşağa gülürlər məktəbdə. Çünki onlar bilmirlər. Yəni 5 uşaqdan birində olar, ikisində olar, hamısına eyni cür yanaşmaq olmaz ki, mənə gülürlər, nə bilim, xüsusi uşağı olmayan valideynlər də biraz həmişə öz uşaqlarını göstərməlidirlər ki, baxın, cəmiyyətdə bu cür insanlar var. Hər cür yaş qrupundan, hər cür inancdan, dəyərdən, hər cür qruplardan insanlar ola bilər. Və bu da normal qəbul olunmalı. Onu biraz artıq böyüklər eləməlidir evdə ki, yəni sabahsı gün o uşaq travma üstünə travma gəlməsin ki, mənə cəmiyyətdə güldülər. Məsəl üçün, gəlir biz onları sağaldırıq. Sonra video çəkirəm mən onların əvvəl sonra deyirlər ki, mən deyib gidib göstərəcəm bunu dostlarıma ki, bax sən mənə gülürdün, mən artıq bacardım yəni, mən nitqimi düzəltdim. Yəni bu sadə bir prosesdir, həlli olan bir prosesdir, bunu ay qabardaq, ay qorxudaq, xeyr. Təbii ki, söhbət digər qüsurlardan gedir. Vaxtında düzgün müalicə, məsuliyyətli valideyn və gedəndə bilsinlər kimin yanına gedirlər. Maddi mənəvi olaraq itirdikləri zamanlarını və pullarını kimə tökürlər, bunu araşdırsınlar. Ki sonra məyus olmasınlar ki, mən getdim, olmadı. Elə bir şey yoxdur. Yəni, əgər bir problem varsa, onun həlli də var. Çox sağ olun, çox sağ olun ki, zaman ayırıb gəlmişsiniz. Çox dəyərli məlumatlar verdiniz həqiqətən. Özüm də maarifləndim, güman edirəm ki, bizim izləyicilərimiz də maarifləndiblər. Buradan valideynlərə sizlə bir yerdə deyə bilərik ki, ən balaca yaşdan. Erkən dönəmdən başlasınlar, ən azı müayinədən keçirsinlər, problemin nə olduğunu biləndə tez onu həll etmək olur və çalışsınlar uşaqlarının psixi vəziyyətlərini, ruhi vəziyyətlərini və nitq sağlıqlarını qorusunlar, düşüncələr və nitqləri sağlam olsun. Çox sağ olun bizimlə defektoloq, logoped, Ləman Kazımova idi. Qısa fasilədən sonra görüşərik mətbəxtə. Reklamadan qayıtdıq, efirimiz davam edir. Sona yaxınlaşırıq və siz bilirsiniz ki, verilişimizin ikinci hissəsində, mənim ən sevdiyim hissədə mən sizə diyetik saladlar hazırlayıram. Güman edirəm ki, bundan əvvəlki efirlərimizə baxmışsınız, bundan əvvəlki proqramlara, verdiyim reseplərə, saladları dadmışsınız və ümid edirəm ki, bəyənirsiniz. İndi isə mən bugün sizə biber salatı deyə bilərim buna. Yenə diyetik salat hazırlayıram. Bizə lazım olacaq biber, xiyar, rəngli biber, xiyar, şüyüz və yumurta. Limon. Limonu bu dəfə fərqli şəkildə istifadə edəcəyik, doğramırıq. Sıxmırıq bu limonu. Bu dəfə limonu qabığını soyub elə istifadə edəcəyik. Öncə mən əlcəklərimi geyinirəm. Bilirsiniz ki, sizin üçün burada hazırladığım salatların hər biri diyetikdir və çalışıram ki, diyetoloqların məsləhət bildiyi qidalardan istifadə edeyim, hansı ki, bunlar şəkərsiz, yağsız. Xiyarlarımızı doğruyuruq. Nəzərinizə çatdırım ki, bugünkü salatımızın əsas hissəsi biberdən ibarətdir. Biberin faydaları çox güman ki, hər birimizə məlumdur. Biberin tərkibində B qrup vitamini var. Biberin tərkibində hətta limondan və bir çox sitrus meyvəsinin tərkibində olan C vitaminindən daha çoxdur. Gün ərzində bir biber yemək, gündür C vitamini qəbul eləməyimizin miqdarına bərabər ola bilər. Hansı ki, bir gündəliyin nə qədər C vitamini qəbul eləməliyinsə, bir biber yeməklə biz gündəlik bizə lazım olan C vitamini miqdarını orqanizmimiz üçün təmin edirik. Şəkər xəstələri üçün çox faydalıdır, ağız boşluğu üçün çox faydalıdır biber. Əsasən, yaşıl biber istifadə edirik, yəni gündəlik C vitamin daha çox yaşıl biberdə özünü göstərir. Salatımızda istifadə edəcəyik sonra yumurta. Biz hamımız bilir ki, yumurta həm kalsidir, həm zülaldır. Hansı ki, idmanla məşğul olanlar, siz əgər həm sağlam qidalanıb, həm sağlam həyat tərzi keçirirsinizsə, yəni idmanla məşğul olursunuzsa, gün ərzində bir ya iki yumurta yesəniz gündəlik, təbii ki, bunu diyetoloqlar, sizin trenerləriniz daha yaxşı bilərlər ki, nə qədər yumurta yesəniz sizin orqanizm üçün lazım olan zülalı təmin edəcək. Amma mən belə düşünürəm ki,
Əgər əzələ balansınız, yağ, əzələ kütləniz, yağ kütlənizlə demək olar ki, eynidirsə, gün ərzində 2 dənə yumurta yeməklə orqanizmanıza lazım olan zülalı təmin edə bilirsiniz. Bu şəkildə xiyarlarımızı doğradıq. Yeni, yəni evdə körpəsi olan analar üçün bu məlumatı verə bilərəm ki, yumurtanın qabığı çox faydalıdır. Yumurtanın qabığını qurudub, toz halına gətirib, uşaqlarınıza bişirdiyiniz yeməklərin tərkibinə əlavə eləsəniz, uşaqlarınızın kalsium, orqanizması lazım olan kalsiumu bərpa eləmiş olarsınız. Bu şəkildə biraz iri doğrayıram hər birini. Çünki biraz yumurta, tərkibində yumurta olduğuna görə yumurta əzilən ingilizce dediyim belə, həm də qaynadılmış yumurtadırsa ona görə biraz iri doğramalıyıq ki orada görsəl olaraq səliqəli görürsün. Əgər diqqət eləmişsinizsə, mən salatlarımın hər birinə şüyüd istifadə edirəm. Salatla tərkibinə zəfəri əlavə eləyə bilərsiniz. Hətta kələm bilə əlavə eləyə bilərsiniz. Yumurta haqqında bunu deyə bilərəm ki, yumurta təzyiq üçün biraz təhlükə yaradır. Ona görə təzyiqi şəkəri olan insanlar daha az yumurta tüketseler, orqanizmalarını daha çok düşünmüş olanlar. Sizin için böyle bir araştırma aparmışam ki, diyetologlar bize neyi yememeyi tövsiye edirlər. Biz ümumiyyətlə yememeliyi hazır olan, demek olar bütün məhsulları, dondurulmuş məhsulları, konservləşdirilmiş məhsulları ümumiyyətlə istifadə eləməməliyik. Həm spirtli, həm qazlı olan heç bir içkidən istifadə eləməməliyik. Çünki yuxu rejimimizi pozur və qazlı içkilərin tərkibində daha çox şəkər olduğuna görə qazlı içkilərdən yan qaçmalıyıq. Sonra yuxumuza diqqət eləməliyik. Yuxumuza idman, əgər idmanla məşğul olursunuzsa, vaxtı-vaxtında öz idmanınızı eləməliyik. Əgər sağlam orqanizma daşımaq istəyirsə, çünki sağlam orqanizmada sağlam ruh olur. Ona görə yəni özümüzü nə qədər sevirsə, o qədər çox su içib idman eləməliyik. Qeyd etdiyim kimi, konservləşdirilmiş məhsullardan, qapalı şirniyyat, ümumiyyətlə şirniyyatdan, əgər şirniyyat sevən birisinizsə, buna önəm verməlisiniz ki, yəni hazır şəkildə olan heç bir şirniyyatdan istifadə eləmək lazım deyil. Əgər şirniyyat istəyirsinizsə, qurudulmuş meyvə çərəzlərindən istifadə edə bilərsiniz. Bunlar sizin orqanizmanın şəkərə olan tələbatını təmin edəcək. Bu şəkildə biberlərimizi doğrayırıq. Yaşıl biber də əlavə eləyə bilərsiniz. Sadəcə xiyar olduğuna görə mən yaşıl biber əlavə eləməyəm. Yəni, yumurta sırf miqdarında istifadə olunmalı, qəbul olunmalı bir yeməkdir. Buna görə ki, biraz bizə lazım olan, orqanizmamıza lazım olan biraz çox zülal əgər bizim orqanizmamız qəbul eləsə, təzyiqimiz, təzyiq xəstəlisi ola bilərik, məsələn, böyrəklərimiz öz fəaliyyətində zəifli yeməklə gətirə bilər. Yumurtanı bu şəkildə doğrayacağım, çox xırda doğramağa ehtiyac yoxdur. Düşünürəm, belə doğrasaq daha yaxşı olar. Uşaqların inkişafında yumurtanın çox böyük önəmi var. Yəni, təbii ki, uşaq pediatrinizdən məsləhət alıb, öz uşağınızın yaşına, boyuna, çəkisinə, əzilə kütləsinə uyğun olaraq həftə ərzində nə qədər çox yumurta tükətə bilərsə, o qədər çox tükətməyiniz lazımdır. Yəni, uşaqlarınıza verməyiniz daha yaxşı olar. Amma indi
Sağlam eğer uşaq istəyirsinizsə, əlavə qidalardan ümumiyyətlə uşaqları uzaq tutmaq lazımdır. Qazlı içkilərdən uzaq tutmaq lazımdır. İstəsən, əslində bu salatın əsas hissəsi bu yumurtanın sarı hissələridir. Amma bəzi insanlar bunu yemək istəmir, yiyə bilmir. İstəsəz, yalnız ağından da istifadə edə bilərsiniz. Bir səhər şüydünüzü doğrayaq. Şüyd nə qədər bol doğrasaz, ümumiyyətlə, bütün salatlara deyim, göyərti nə qədər bol doğrasaz, o qədər daha qatlı olur, deyə düşünürəm. Aha, bu şəkildə göyərtilərimizi doğrayırıq. Bütün verilişlərimizdə şüydün faydalarını qeyd eləmişdim. Aha, mədə bağırsaq sistemi üçün şüyd ən faydalı olan bitkilərdən, göyərtilərdəndir. Hansı ki, hamilə olanlar, süt verən analar, ya balaca körpə uşağı olan analar ki, hansı ki, onlarda bütün problemə mənə gəlir, o halda şüydün suyundan istifadə edə bilərik. Nəzərinizə çatırım ki, bugün limonu qabığını soyub, özünü salatımıza əlavə edəcəyik. Yumurta ilə limon eyni anda yeyilmək daha yaxşıdır ki, bizim təzi sistemimiz pozulmasın, qan dövranımızın sürəti pozulmasın. Salatı əsasən günorta saatlarında yesəz, daha yaxşı olar. Ona görə ki, tərkibində olan ingredientlər yumurta biraz gec həzm olunandır. Digərləri yüngül. Bəli, limonu bu şəkildə doğrayırıq ortadan. 2-4 hissəyə belə bölürük. Nazik-nazik bədirlər şəklində salatımıza əlavə edirik. Əgər mədənizdə problem varsa, əgər turşuluqdan əziyyət çəkirsinizsə, limonun yarısını da qata bilərsiniz. Məsələn, qan dövranı daha sürətli olan insanlar var, qan azlığından əziyyət çəkən insanlar var. Təzyiqi aşağı, həmişə aşağı təzyiqdən gəzən insanlar var. Bunlar yarım limonu da istifadə edə bilər. Amma bir miqdar olsa yaxşı olar. Tam limonsuz deyə bilməyəcəm, ona görə ki, limon buna daha çox dad verir deyə düşünürəm. İstiyotunu əlavə edək. Tuzunu əlavə edək. Hər zaman olduğu kimi diyetik salat edilmə görə mütləq şəkildə zeytun yağı istifadə eləməliyik və nəzərinizə çatdırım ki, zeytun yağı yağlar arasında ən yaxşı həzm olan və ən zərəri az olan yağdır. Hansı ki, buna baxan və qarğıdalı yağları daha çox bizə zərər eləyər deyim, daha çox gec həzm olunar, mədəmizi daha çox narahat eləyər. Amma zeytun yağı bizim həzmimizdə çox yaxşı eləyir və yaxşı kömək edir. İndi isə bunu qarışdırırıq. Çox bol vitaminli salatdır. Çox bol vitaminli. Yəni, doymaq üçün azmısınız, bəhrizdəsiniz, kalorili bir şey yemək istəmirsiniz, yüngül olmaq istəyirsiniz. Belə olan halda bu salatı evdə hazırlayıb yeyə bilərsiniz. İndi isə servis üçün bunu boş qaba əlavə edirik. Salat özü çox rəngli olduğuna görə xüsusi dekor istifadə edilməyi düşünürəm bu salatda. Faydalı, çox vitaminlərlə zəngin və kök ətməyən, tam diyetik. Siz də evdə düzəldin, hazırlayın, güman edirəm ki, bəyənərsiniz adını.
daha qeyd eləmək istəyirəm ki, bütün verdiyim reseptlər dietikdir. Amma mən sizin orqanizmanızı tanımadığıma görə, əzələ kütləsini, yağ kütləsini bilmədiyimə görə mən sizə sırf bu salatı yesəz arıqlayarsınız və ya bu salatı yesəz sizə necə təsir eləyər deyə bir göstəriş verə bilmərəm. Təbii ki, sağlam olmaq üçün ilk öncə idman, su və mütləq dietoloq köməyi ilə arıqlamaq lazımdır. Nə qədər çox su tüketsək və nə qədər çox idman eləsək, bir o qədər daha sağlam olarıq və bir o qədər daha tez arıqlaya bilərik. Hər işiniz mütəxəssisi var, hər sahənin öz peşəkarı var. Mütləq, mən düşünürəm, peşəkarlarla bir yerdə addımlasaz daha yaxşı olar. Özüm də tadına baxım, məncə. Və çox istəyirəm ki, mənə əvvəlki salatların dadı haqqında məlumat verəsiniz, yazasınız mənə Instagram üzərindən. Mükəmməl düzəltmişəm, həmişə olduğu kimi. Bir daha sonda qeyd eləmək istəyirəm, bəlkə ola bilsin ki, bizə gec qoşulan izləyicilərimiz var. Salatımızın tərkibi nələr daxil edir? Salatımızda şirin biber, yaşıl da ola bilər, sarı, kırmızı və narıncı olan. 2 dənə yumurta, limon və qeyd edelim ki, limonu sıxmamışıq, limonun qabığını soymuşuq, 4 hissəyə ayırıb, elə bölmüşük, doğramışıq. Yumurtamızı əlavə eləmişik, xiyar və şüt. Hər birini əlavə elədik, duz üstünə əlavə elədik və zeytun yağı da bir qaşıq. Zövqə görə çox yağlı sevən insan varsa, yəni 2 qaşıq əlavə eləyə bilər. Bugün efirimizdə bu qədər. Güman eləyirəm ki, mənim verdiyim reseptləri istifadə eləyirsiniz. Hər birinizə nuş olsun, hər birinizin həftəsi uğurlu keçsin. Çox sağ olun ki, hər zaman dediğim kimi, həftənin birinci gününün səhərini mənimlə başlayırsınız, həftənizə mənimlə başlayırsınız. Kanalı dəyişməyin, kanalı həmişə baxımlıdır. Görüşərik.